GPS-li nişan üzüklərində nəbzi yoxlamaq mümkün olacaq. Eyni zamanda bu üzüklərdə izləmə funksiyası da var. Xiaomi şirkəti Black Shark adlı ağıllı üzük istehsal edib. Hələ tam təfərrüatları açıqlanmayan Black Shark ağıllı üzük çox yaxında satışa çıxarılacaq və şirkətin rəsmi açıqlamasına görə üzük 2,2 mm qalınlığında olacaq. Xüsusi doldurma qutusuna sahib olan və batareyanın ömrü 180 gün olacaq cihaz daşıdığı sensorlarla nəbz, qanın oksigen dərəcəsi, bədən istiliyi və s. barədə məlumat verəcək. Üzük xüsusi GPS qurğusu ilə təchiz olunduğu üçün onu taxan adamı addım-addım izləmək mümkün olacaq. Bu model Bluetooth vasitəsilə smartfonlarla əlaqə saxlayacaq və vibrasiya vasitəsilə bildirişlər ötürəcək.